Müstəqil jurnalistlər deyir ki, Azərbaycan mediası son 10 ildə tənəzzülə uğrayıb. Müstəqil qəzetlərin sayı kəskin azalıb. Jurnalistlərə ölkədən çıxış qadağası qoyulur. Onlar həbs olunur və hətta öldürülür. Qəzetləri əvəz edən onlayn media orqanları da mütəmadi olaraq kiber hücumlarla üzləşir və ya ölkədə bu saytlara giriş bloklanır. Mikroskop Media bu tənəzzülün necə və niyə baş verdiyini araşdırıb. Təbii ki, media yalnız çap mediası və onlayn mediadan ibarət deyil, radio və televiziyalar da var. 2020-ci ilin dövlət büdcəsindən Azərbaycan Televiziya və Radio Verilişləri Qapalı Səhmdar Cəmiyyətinə 33 milyon manat, İctimai Televiziya və Radio Yayımları Şirkətinə isə 12 milyon manatdan çox vəsait ayrılıb. Araşdırmaçı jurnalist Xəcə İsmail isə hesab edir ki, belə bir tendensiya yaranıb ki, yerli televiziyalara baxmamaq intellekt göstəricisidir. Televiziyalar tamamilə deqradasiya uğrayıb. Onların məhsulu zibildir. Təsəvvür edin ki, insanlar üçün intellekt göstəricisi yerli telekanallara baxmamaqdır. İnsanlar yenə də həqiqətin öyrənməyin yolunu tapırlar. Dostumuz Şahvələt bəy demişkən, televiziya nə deyir desin, evdə həmişə həqiqəti söyləyən bir aparat var, soyuducu. Soyuducunu açırsan, o boşdursa, deməli, ölkədə hər şey telekanallarda göstərilən kimi deyil. 2009-cu ildə söz və mətbuat azadlığını inkişaf etdirmək, jurnalistlərin sosial müdafiəsini gücləndirmək məqsədi ilə kütləvi informasiya vasitələrinin inkişafına dövlət dəstəyi fondu yaradıldı. Təkcə 2018-ci ilə qədər bu fonda dövlət büdcəsi və Prezidentin ehtiyat fondundan ümumilikdə 100 milyon manata yaxın vəsait ayrılıb. Bu məbləğin 67 milyonu jurnalistlər üçün mənzillərin tikintisi üçün nəzərdə tutulub. Hazırda çap fəaliyyətini dayandıran Azadlıq qəzetinin baş redaktoru Rövşən Hacıbəli isə hesab edir ki, bu qurum mətbuata dəstəkdən daha çox onun tənəzzülünə, məhvinə səbəb olub. Kütləvi informasiya vasitələrinə dövlət dəstəyi fondu yaradıldı. Sən pul verdiksən, mənim dediyimi yazmalısan prinsipi ilə işlər başlandı. Jurnalistlərə ev paylanmağa başladı. Bizdə başqa proses getdi. Mənzillə jurnalistlərin ələ alınması prosesi. İlham Əliyevlə bağlı nəsə yazılar getmişdi. Onda Əli Həsənov o ev alan jurnalistlərə müraciətlə demişdi ki, bəs evi sizə elə belə verilməyib ki, bəs indi siz məqamı yetişib, siz prezidenti müdafiə eləməmsiniz, bir eləməlisiniz. Prezident sizə pulsuz ev verib. Yəni, jurnalistikanı gətirib bu yerə çıxartdılar. Ələ baxımlığa öyrətdilər. Mətbuat Şurasının sədri Əflatun Amaşov isə düşünür ki, jurnalistə ev hədiyə edilməsi hələ onun satın alınması demək deyil. Bəzilər belə düşünürlər ki, yox, hökumətdən ev almaq olmaz dövlətdən. Deyirəm, nəyə görə? Deyir, onlar ev alsalar, onlar satılmış olacaqlar, satılacaqlar. Əgər insan fərd olaraq qürurludursa, satılmadırsa, sözü pütövdürsə, o evdən ev də ala bilər və öz qürurundan sındırmaz. Daha kiminsə sözünlə oturub dura bilməz. Bu insanların fərdi keyfiyyətsizliyini biz gətirib ümumi mənzərədə cəmiyyətin naqisliyi kimi dəyərləndirir. Rövşən Hacıbəyli qəzetlərin demək olar ki, yoxa çıxmasını onların sıradan çıxarılması kimi qiymətləndirir. Əflatun Amaşov isə bu fikirdədir ki, qəzetlərin azlığı daha çox jurnalistləri narahat edən məsələdir. Adi insanlar üçün bu qədər də ciddi çatışmazlıq deyil. Mətbuat Şurasının sədri ölkədə qəzeti marağın artması üçün qəzetlərin həm poliqrafik keyfiyyətini artırmaq, həm də reklam bazarını yaxşılaşdırmaq lazım olduğunu düşünür. Rövşən Hacıbəyli isə hesab edir ki, Mətbuat Şurası sədrinin reklam bazarı ilə bağlı dedikləri ölkədəki reallığa uyğun gəlmir. Mənim yadımda bizim vaxtımızda reklam bazarına bizim qəzeti çıxan vaxtı ciddi müdaxilələr var idi. Müxalif mövqeli qəzet olduğuna görə reklam verilmirdi. Hətta reklam veriləndən sonra reklam verən özü gəlirdi ki, mənə prezident aparatından zəng elədilər ki, sən o qəzetə niyə reklam vermirsən? Belə hallar olurdu. İnformasiya mənbəyi kimi qəzetləri əvəz edən onlayn mediada təzyiqlərdən sığortalanmayıb. Sadəcə bunun forması dəyişib. Bu təzyiq özünü ölkədə həmin saytlara girişin bloklanması, onların mütəmadi kiber hücumla üzləşməsi ilə biruzə verir. Bu cür təzyiqlə ən çox üzləşən mediyalardan biri də Meydan TV-dir. Kiber hücumlar nəticəsində Meydan TV-nin sosial media hesablarındakı paylaşımları silinib, cinayət işi açılıb və əməkdaşlarının ən azı 4 il ölkədən çıxışına qadağa qoyulub. Saytın redaktoru Aynur Yelgünəş deyir ki, Meydan TV artıq 3 dəfə kiber hücuma məruz qalıb və bu, yalnız ilk vaxtlar əməkdaşlar arasında çaşqınlıq yaradıb, çünki belə halla ilk dəfə düzləşirdilər. Daha sonra isə vəziyyət tamam dəyişib. Təbii ki, istənilən zəhmətin yerə vurulması adamlara stres yaşadır, əziyyət yaşadır və bizim xalqa çatdırmaq istədiyimizi biz əsasən sosial şəbəkələr üzərindən çatdırırıq. Ona görə də daha çox təzyiqlər, daha çox baskılar bu üzərində olur ki, yəni bizim hesabları dağıtmağa çalışırlar. Buna da 3 dəfə nail olurlar. Bloklanandan sonra saytda baxış sayı yarbayara azaldı. Təbii ki, VPN, insanlar VPN-lə işləməyə öyrənəndən sonra və Facebook üzərindən sayt
giriş edəndən sonra müəyyən qədər artım oldu, amma blok bizim işimizə ciddi əngəl yaradır. Amma ümumilikdə biz bunun öhdəsindən gələ bildik və sonraki illər əslində bu bizim üçün bu gərginlik getdi, biraz da daha əzimkar olmağa başladı gənclərimiz, bizdən işləyən uşaqlar və sıralarımız genişləndi. İndinin özündə də böyük xeyli adamlar var ki, müraciət edirlər ki, yəni bizdən işləmək istəyirlər, çəkib göndərirlər. Ölkədən çıxış qadağası yalnız meydan TV əməkdaşlarına qoyulmayıb. Araşdırmaçı jurnalist Xədicə İsmail və digər jurnalistlər də oxşar təzyiqlə üzləşiblər. Jurnalist bunu Sovet dövründəki dəmir pərdə ənənəsi ilə müqayisə edir. Ölkədən çıxa bilməmək elə də asan məsələ deyil. Mən öz şəhərimizi, öz ölkəmi çox sevirəm də, amma ölkə adama bir həbsxana kimi görünməməlidir. Jurnalistikadan əlavə, həm də jurnalistika təlimi ilə məşğul idim. Bu təlimləri həyata keçirə bilmirəm. Yaxın qohumlarımızın çətin anlarında yanında ola bilmirik. Həm şəxsi qisas məqsədi daşıyır, həm də beynəlxalq təşkilatlarda və beynəlxalq forumlarda Azərbaycandakı həqiqətləri söyləmək imkanına məhrum etmə məqsədi daşıyır. Sərəsiz Reportyorlar Təşkilatının Beynəlxalq Mətbuat Azadlığı indeksində Azərbaycan 2013-cü ildə 179 ölkə arasında 166-cı yerdə idi. 2020-ci ildə isə 168-ci yerə qədər geriləyib. Əflatun Amaşov bunun səbəbini Azərbaycana qarşı siyasi qərəzlə əsaslandırır. Mən həmişə öz-özümə düşünürəm ki, nəyə görə Azərbaycanın adı ədalətli öz yerini tutmur? Nəyə görə tutar ki, ayrı-ayrı insan haqları, jurnalistlərin haqları, hər addımda pozulan ölkələrin adları Azərbaycanın adından həmişə yuxarıda olur. Və bunu həm mən belə düşündüm ki, bu həm siyasi məsələlərlə bağlıdır. Eyni zamanda şəxsi qərərliklə də bağlıdır və Azərbaycana müəyyən təzyiqlər formasının həyata keçirilməsilə də bağlıdır. Əlbəttə, bizim özümüz də bu məsələləri ciddi sürətdə təhlil edib bu vəziyyətdən çıxmağın yollarını araşdırmalıyıq. Bəs bu beynəlxalq qiymətləndirmələrin ölkədə media azadlığına hazırki vəziyyətdə müsbət təsir eləməyində hansı rolu var? Əgər beynəlxalq hesabatlar olmasaydı, jurnalistlər həbs olunanda beynəlxalq təşkilatlar səslərini çıxarmasaydılar, xaricdə fəaliyyət göstərən media qurumlarına dəstək olmasaydı beynəlxalq təşkilatlar tərəfindən, indi Azərbaycanda Türkmənistan olardı. İndi Azərbaycanda ümumiyyətlə bir dənə də müstəqil jurnalist olmaya bilərdi. İndi biz sizlə söhbət etməyə bilərdik. Jurnalistlərin hüquqları tapdananda, vətəndaşın hüququ ondan da çox tapdanır. Deyərsiniz ki, bunun adi vətəndaşa nə təsiri var da? Enində sonunda yenə də vətəndaş gedir Meydan TV-yə şikayətini deyir, deyək ki, Mikroskopa deyir, Azadlıq Radiosuna deyir, onlara deyir şikayətini və haradasa şikayətləri eşidilir. Hökumətin nəzarəti altında olan media onları ümumiyyətlə eşitmək istəmir, onların şikayətlərini nə eşitmək, nə göstərmək istəmir. Jurnalistlər fikirləşir ki, bütün təzyiqlərə, təqiblərə və həbslərə baxmayaraq, Azərbaycanda hələ də gənclər müstəqil medialarla əməkdaşlıq etməyə maraqlıdırlar. Araşdırma ilə məşğul olan jurnalistlərin və blogerlərin sayı da əvvəlki illərlə müqayisədə artıb. O çətin dövrdə ki, hansı ki biz təzyiqlərlə üzləşdik, onda bizdə bir xalq jurnalistikası inkişaf eləməyə başladı. Bizə kənardan çox çəkib göndərməyə başladılar vətəndaş jurnalistikası ilə məşğul olan insanlar və bunların böyük əksəriyyəti gənclər idi. Bu dəstəyin özü də göstərdi ki, yanlış yolda deyilik və gəncləri özümüzdən apara bilirik, arxamızdan apara bilirik və indinin özündə də mən hesab edirəm ki, gənclik həm də mübarizə deməkdir və mübariz olan insanların əksəriyyəti, belə deyim ki, təkcə bizim yox, ümumiyyətlə müstəqil medianın yanındadırlar. Ümumilikdə ölkədə mətbuatda ciddi tənəzzül baş verib, dövlət qurumları, dövlətdən maliyyələşən media əllərindən gələn etdilər ki, jurnalistika sarı mətbuatdan başqa heç nə olmasın. Amma müstəqil mediada əlindən gələn etdi ki, bu ağır şəraitdə yenə də peşəkar jurnalistika mövcud olsun. Növbəti 5 və ya 10 ildə medianın vəziyyəti necə dəyişəcək bilinmir. Amma hazırki reallıq odur ki, geridə qalan 10 il Azərbaycan mediası üçün o qədər ürəkaçan olmayıb.